أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And içirəm bu şəhərə, sən də o şəhərin sakinisən. And olsun valideynə və onun törəməsinə, biz insanı çətinlik içində xəlq etdik. O, heç kəsin ona gücü çatmayacağını mı güman edir? O, deyir, mən çoxlu var dövlət sərf etmişəm. O, heç kəsin onu görməyəcəyini mi zənn edir? Məyər ona iki gözü biz verməmişik mi? Bir dillə iki dodaq verməmişik mi? Onu iki yoxuşlu yola yönəltmədik mi? O isə sərt yoxuşu aşmağa can atmadı. Sən nə bilirsən ki, sərt yoxuş nədir? O, bir kölə azad etməkdir, aclıq günündə möhtaca yemək verməkdir. Qohumluq əlaqəsi çatan bir yetimə, xud aclıqdan yerə uzanmış kasıba, sonra isə o, iman gətirən, bir-birinə səbr və mərhəmət tövsiyə edənlərdən olmaqdır. Onlar sağ tərəf sahibləridir. Ayələrimizi inkar edənlər isə sol tərəf sahibləridir. Od onların üzərində qapanacaqdır.